Dekabrın 14-ü akşam saat 12-dən etibarən artıq ölkədə sərtləşdirilmiş karantin rejimi tətbiq olunmağa başladı. Operativ və xüsusi təyinatlı nəqliyyat vasitələrinin, habelə yük daşıyan avtomobillərin və Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyinin nəqliyyat vasitələrinin hərəkəti istisna olmaqla Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərlərinin və Abşeron rayonunun ərazisində habelə Lənkəran, Masallı, Cəlilabad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Biləsuvar və İsmayıllı rayon mərkəzlərinə giriş-çıxış dayandırılıb və müəyyən edilmiş qaydalar nəzərə alınmaqla hərəkət məhdudiyyəti tətbiq edilib. Belə ki, artıq gecə saatlarından başlayaraq şəhərin müxtəlif yerlərində polis postları qurulub. Mərkəzi küçə və prospektlərində, eləcə də ara məhəllələrdə də postlar qurulub. Xüsusilə də stasionar postlarla yanaşı mobil postlar təşkil olunub ki, mobil postlar bildiyiniz kimi mütəmadi olaraq saatla müxtəlif ərazilərdə təşkil olunur ki, yəni bu da vətəndaşlarımızın təhlükəsizliyinin təmin edilməsi baxımından olduqca vacib məsələdir. Mobil postlar Neftsərt prospekti ilə Yusif Səfərov küçəsində təşkil olunub və müəyyən bir müddətdən sonra həmin post Neftsərt prospekti ilə Nəcəfqulu Rəfiyev küçəsində təşkil oluna bilər. Bu baxımdan da yəni istənilən halda vətəndaşlar qayda qanunlara riayət etsinlər ki, həmin postlardan keçərkən onlar yoxlanılacaq. İcazəsi olan vətəndaşlara təbii ki, rahat və təhlükəsiz hərəkətinə şərait yaradılacaq və bu qayda qanunlara əməl etməyənlər barəsində də hüquqi qaydada inzibati məsuliyyətə cəlb olunacaqlar. Nazirlər Kabinetinin verdiyi qərarlara əsasən, müvafiq iş və xidmət sahəsində çalışanların adları icazə.eqov.az portalına daxil edildikdən sonra onların sərbəst hərəkətinə icazə verilir və vətəndaşlar yaşayış illərini tərk etməsi üçün 8103 nömrəsinə SMS göndərməklə 3 saat ərzində sərbəst hərəkət edə bilərlər. Daxili İşlər Nazirliyi olaraq müraciət edirik vətəndaşlara ki, zərurət olmadığı hallarda evlərini, yaşayış illərini tərk etməsinlər və COVID-19 ilə bağlı Nazirlər Kabinetinin verdiyi qərarlara ciddi riayət etsinlər. Nazirlər Kabineti tərəfindən müəyyən edilmiş qaydalara əsasən fəaliyyətinə icazə verilmiş sahələrin əməkdaşları əvvəlcədən icazə eqov.az portalında qeydiyyatdan keçməklə, digər vətəndaşlar isə yalnız SMS icazə vasitəsilə icazə aldıqdan sonra 3 saatlıq hərəkət edə bilərlər.